Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış aparıcı Ayten Səfərova həmkarı Lalə Azərtaşı söz atıb. Yeni Sabah az xəbər verir ki, sosial şəbəkə hesabında bu haqda yazan Səfərova quş növü olan qaz şəklini paylaşaraq bu sözləri yazıb qiyməti qalxmış qaz duruşu. Bəzi həmkarlarımın diqqətinə çatdırmaq istəyirəm ki, bu qazdan kimsə illərlə istifadə etmir, yemir ətini, istəmir ləzzətini. Amma bu biri qazdan istəsə də, istəməsə də istifadə etmək məcburiyyətindədir. Ən azından yemək üçün. Qiyməti də heç ləzzət eləmir.